İstilik tarazlığı halında, yəni onların temperaturları eyni olanda, orta kvadratik sürət üçün kök altında 3RT bölünsün M düsturumuz var. Onda sürət molar kütlə ilə kök altı tərs asılıdır. Mən də deyir ki, ən kiçik sürət. Onda sürətin kiçik olması üçün ən böyük molar kütləsi olanı götürməliyəm. H2 2-dir, O2 32-dir. Azot 28-dir, karbon 44. Deməli, karbonu götürəcəm. Ən böyük çünki onda da ən kiçik sürət onda olacaq. İdeal qaz üçün yazıb ki, PV bərabər konstant. Söhbət izotermik prosesdən gedir, demək ki, ikisinin hasili sabit qalıbsa. Konsentrasiya 4 dəfə azalanda təzyiq. P bərabər NKT-yə baxın. Konsentrasiya azalanda təzyiq də azalar 4 dəfə. PV bərabər nÜRT. Burada sabit temperatur deyirsə, həcm zamandan asılı olaraq artırsa, təzyiq zamandan asılı olaraq təbii ki də azalmalıdır. A variantı. ABCD prosesində qazın mütləq temperaturu. Deməli, prosesin başlanğıcı və prosesin sonuna baxıram. Təzyiq eynidir. Həcmə baxın. Əvvəl V0-dır, sonra 3V0 olub. Deməli, həcm 3 dəfə artıbsa, temperatur da 3 dəfə artmışdır. V bərabər kökün altında 3PV bölünsün M-dir. Başlanğıcda təzyiq 4 dəfə artır. Sonra isə təzyiq eyni qalıb, həcm 4 dəfə artır. İkisi ilə də düz asılır, amma kökü altı. 4-4-ə vuranda 16 edir, 16-dan da kökdən 4 çıxır. Deməli, sürət 4 dəfə artar. Sürətin kvadratı ilə mütənasib olduğuna görə 16 dəfə artar. P konstant veriblər. Rho bərabərdir. PM bölünsün RT-dir. Deməli, P konstant olarsa, temperatur 1-2 hissəsində artıb, onda sıxlıq azalar. 3-4 hissəsində isə temperatur azalıb, onda sıxlıq artar. Əvvəl azalar, sonra artar. Orada düşünməyin ki, izoxar prosesdə sıxlıq dəyişməyəcək. O verilmiş kütləli ideal qazdadır. Burada kütlə haqqında heç nə məlumat yoxdur, deməli sabit qalmayıb. Qapalı prosesdə görünən iş 0 olur. Ona görə ki, həcm artanda müsbət olacaq, həcm azalanda mənfi olacaq, onlar da toplayanda 0 verəcək. Sahələrə fikir versəz, görərsiniz ki, eynidir. Bax, bu prosesdə bu fiqurun sahəsi görülən işdir. Sonra digər prosesdə isə bu fiqurun sahəsi görülən işdir. Sadəcə birində mənfidir, birində müsbət. Daxil enerji başlanğıc və son nöqtələrin vəziyyətindən asılıdır. Necə gəlməyindən asılı deyil. Ona görə daxil enerjilər bərabər olacaq. Burada AB trayektoriyası 1 trayektoriyası boyunca getsə, A1 hissəsində həcm sabitdir, iş yoxdur. Ona görə ancaq daxil enerji dəyişir. Sonra delta U da bərabər olur V delta P. Müəyyən bir burada dəyişmə. Daha sonra bu hissədə isə P sabitdir, həcm artır. Onda biz bu fiqurun sahəsinə baxmalıyıq. Həmin trayektoriya boyunca gedəndə və işi tapacağıq ondan da. Ancaq 2 trayektoriyası boyunca gedəndə daxil enerjinin dəyişməsi yenə eyni olacaq, amma iş eyni olmayacaq. İş artıq bu fiqurun sahəsi olacaq. Ona görə də birinci ikincidən çoxdur. Çünki iş çoxdur deyə istilik miqdarı da çox olur. Sürətin bir dənə düsturunu seçək. Onun içərisində təzyiq də olsun. 3PV bölüm. Deməli, sürət eynidir. Təzyiq isə artır. Təzyiq artırsa həcm azalmalıdır ki, sürət eyni qalsın. Onda bu izotermik prosesdə temperatur sabit olub. Verilmiş kütləli ideal qazda temperatur sabit isə daxil enerji də sabit qalacaq. Həcm isə təzyiq artdığı üçün azalmış olacaq. A variantı.
Kütlə sabitdir. NT ilə nə vaxt tərs asılı olar? Bir dənə bunu düşünək. N bərabərdir P bölünsün KT-dir. İzobar prosesi olub demək ki, P konstant olub. Ki NT ilə tərs asılı olub. Onda izobar prosesdə qaza verilən istilik miqdarının 60% daxili enerjinin dəyişməsinə, 40% görülən işə sərf olunur. 100-ün də 40% ilə 40 eləyir də. İndi biz belə eləyəcəyik. Burada 100, burada 40. A variantı. PV qrafikində biz görülən işi tapmaq üçün fiqurun sahəsinə baxırıq. Və burada ən böyük sahə bizə lazımdır. 4-də ümumiyyətlə iş yoxdur. 2-də də iş yoxdur, çünki həcm dəyişməyib. Ən çox 1-də olacaq, çünki ən böyük sahə ondadır. A1B. Bura qədər iş olacaq, amma buradan bura keçiddə iş olmayacaq da, çünki orada həcm sabitdir. Q-nün ancaq delta U-ya bərabər olması işin olmaması deməkdir. Bu isə həcmin sabitliyi mənasına gəlir. Yəni biz izoxar proses axtarırıq. İzoxar prosesdə PT ilə düz asılıdır. Ona görə əgər burada PT-nin düz asılılığı olsaydı, onu da götürmək lazım idi. Amma elə bir qrafik yoxdur. A variantı. Eyni materialdan hazırlanıblar deyirsə, bu deməkdir ki, Yung modulları eynidir. K bərabər YS bölünsün L0'dır. Y vurulsun S-in də yerinə pi R kvadratı böl L0 yazaq. Onda K1 bölünsün K2 bərabər olacaq. R1 bölünsün R2'nin kvadratı L02, L01 çünki L0'dan tərs asılıdır. R1 sadəcə R'dir, R2 2R'dir. L0 2L'dir, L01 isə 2L'dir. Bunlar ixtisar gedir. Bunlar da gedir. 2'nin kvadratı 4'də 1, 2'də 1. Bu da eləyir 8'də 1. K1 bölünsün K2 8'də 1'dir. Yəni K2 bərabər 8 K1'dir. Buna uyğun cavab Y variantı. Doymayan buxar ancaq buxardan ibarətdir. Su minimumdur. Yox qəbul edirik. Orada su əmələ gətirmək üçün ya soyutmaq lazımdır sabit həcmdə temperaturu azaltmaq. Ya da ki sabit temperaturda həcmi azaltmaq lazımdır. Həcmi azaltmaq C variantı. Ya T konstant qalsın, həcmi azaldıb sıxaq ki kondensasiya olunub su əmələ gəlsin. Ya da ki V konstant qalsın, soyudaq ki buxar soyusun, suya çevrilsin. Nisbi rütubət psixrometr və hiqrometrlə ölçülür. Hiqrometr həm də şeh nöqtəsini ölçür. Sabit kütləli ideal qazda temperatur artırsa, daxili enerji artır. Biri yazıram ortaya. Bu getdi. Qaza verilən istilik miqdarı yalnız onun daxili enerjisinin artmasına sərf olunur. Bu deməkdir ki, burada iş yoxdur. Yəni ki, həcm dəyişməyib. Qaza verilən istilik miqdarı həm daxili enerjinin artmasına, həm də iş görülməsinə sərf olunur. Bu izobar prosesdir. İkisi də var. Həm daxili enerji dəyişir, həm də iş görülür. Qaz molekullarının orta kvadratik sürəti temperatur artanda onsuz da artır. Yəni ki, 4'ü də ortaya yazacağım. Qaz molekulları tərəfindən qabın divarlarına təsir edən qüvvənin qiyməti artır. F bərabərdir PS-dir. Harada ki təzyiq artırsa, onda bu qüvvənin də qiyməti artar. Qızma zamanı, izoxar qızma zamanı həcm sabit qalıb. Temperatur artanda PV bərabər nÜRT-yə görə temperatur artanda təzyiq də artır. Təzyiq artırsa, onda təzyiq qüvvəsi də artır. Yəni bura yazacağım. Bir də qaldı konsentrasiya. Konsentrasiya N bölü V-dir. Həcm artanda konsentrasiya azalır. Verilmiş kütləli ideal qazda həcm dəyişmirsə, konsentrasiya da dəyişmir. İndi bizə həcm artması lazımdır. İzobar qızmada təzyiq sabit qalır. Temperatur artdığı üçün həcm də artır. Burada temperatur artanda həcm də artır da, təzyiq sabit qalanda. Ona görə də konsentrasiya azalır. Birinci ilə ikinciyə baxsaq, onların həcmləri eynidir. Birincinin temperaturu ikincidən çoxdur. Onda birincidə buxarın kütləsi ikincidən çox olacaq. Niyə? Çünki temperatur çoxdur.
2 ilə 3-ə baxsam, onların temperaturu eynidir. 2-nin həcmi 3-dən çoxdur. Onda 2-də buxarın kütləsi də 3-dən çox olacaq. Çünki orada daha çox buxarlanmağa imkan var. C variantı. 18-ci sual qaydadır. Ona görə də yəni onu izah eləməli bir şey yoxdur da, o qaydalarda bilməlisiniz. Daxil enerji kütlədən, temperaturdan asılıdır. İki yolu var dəyişməyin, istilik vermək və iş görməklə və hal funksiyası da başlanğıc və son vəziyyətlərdən asılıdır. İstilik tutumu Cm-dir. Q bərabər C delta T'dir. C də bərabər Q bölü delta T'dir. Yəni ki, joule bölünsün Kelvindir vahidi. Mütləq rütubət adi bildiyimiz sıxlıqdır. Kiloqram bölünsün metrin kubudur vahidi. Xüsusi buxarlanma istiliyi isə Q bölünsün M. Joule bölünsün kiloqram olmalıdır. Joule bölünsün kiloqram. Eta bərabərdir. A faydalı bölünsün A tam vurulsun 100%. Bu da bərabərdir. Hal-hazırda 25'dir. 900 bölünsün Q vurulsun M. Q'nun yerinə 4/5 vurulsun 10 üstü 7 qoyacağım. Bərabərdir. 25'i 100'ə böləndə 1 bölünsün 4 eləyir. M də bərabər olacaq 900 10 üstü 3 kilojoule'dur. Ona görə 10 üstü 3 yazdım. Vurulsun 4 bölünsün 4/5 vurulsun 10 üstündə 7. Bu ilə bunu ixtisar edeyim 20 qalsın. Bu ilə də bunun 3 dənəsini ixtisar edeyim 3 qalsın. Olacaq 80 bölünsün 10 üstündə 3. Yəni ki 80 qram. Deyək ki, cisimlərin bütün mexanik enerjisi onların qızmasına sərf olunarsa. Eyni hündürlükdən düşürlər, deməli potensial enerjiyə malikdirlər. Tənliyimiz MGH bərabər Cm delta T'dir. M-lər ixtisar getsə, C delta T bərabər JH-dır. H-ları eynidirsə, onda delta T'ni buradan tapaq. JH bölünsün C. Temperatur dəyişməsi onların xüsusi istilik tutumu ilə tərs asılı olacaq. Çünki H-lar da eynidir, J də eynidir. Alüminiumun xüsusi istilik tutumu 6 dəfə çoxdur. 900-150-dən 6 dəfə çoxdur. Onda demək ki, quruluşun 6 dəfə çox olacaq. Çünki tərs asılı oldu. Doyan su buxarı ideal qaz qanunlarına tabi olmur. 3 ilə 4-də əgər rho eynidirsə, bu deməkdir ki, izotermik proses olub, yəni T3 bərabər T4 olub. Həmçinin də 1 ilə 2-də rho eyni qalıbsa, bu deməkdir ki, T1 də T2-yə bərabər olub. İndi isə 1 ilə 3-ü müqayisə edək. Həcm eyni qalanda hansının sıxlığı çoxdursa, onun temperaturu çox olur. T3 T1-dən çoxdur. Belə çıxır ki, T3 bərabərdir T4-dür. Onlar da T1 bərabər T2-dən çoxdurlar. B variantı. Qeyd edeyim ki, doyan buxarda izoxar prosesdə P, rho, N temperatur artdıqca artır. İzotermik prosesdə isə həcmin dəyişməsi P, rho, N-ə təsir göstərmir. Onlar sabit qalır. Suyu soyutmaq üçün buzdan istifadə edirlər. Deməli, suyun kütləsi 200 qram, yəni 0,2 kiloqramdır. C su nə qədərdir? 4,2 vurulsun 10 üstü 3. Və temperaturunu 30 dərəcə Selsidən 20 dərəcə Selsiyə qədər soyudurlar. Nə qədər soyudurlar onda? 10 dərəcə Selsi. Bərabər olmalı. N vurulsun 5 vur 10 üstü mənfi 3 qramla, ona görə kiloqrama çevirirəm. Lambdasıdakı 3,36 vur 10 üstü 5'dir. Bunların hər ikisi kilojoule'dan olduğuna görə çevirmədim. 5 ilə bu 10 ixtisar gedər. Burada 2 qalır. 10 üstü 4 qalacaq. Ondan da bir dənəsi getsə aşağıda bir dənə 10 qalacaq. Deməli 25 vur 2 50 eləyəcək. Aşağıda da bir dənə 10 qalıb 5 eləyir. 5. Bir dövr ərzində qaz xarici qüvvələr üzərində müsbət iş görmüşdür. Deməli, burada
2-3 hissəsində görülən iş bu fiqurun sahəsidir. Daha sonra 1-4 hissəsində isə bu fiqurun sahəsidir. İndi bu yaşıldan göyü çıxanda müsbət qiymət alacaq da. Yaşıl sahə çoxdur axı. Niyə çıxırıq? Ona görə ki, bu 2-3 hissəsində genişlənir deyə qazın işi müsbətdir, amma 4-1 hissəsində qazın işi mənfidir. Və məsələn üçün burada 9 almışam, tutaq ki, burada da ki -5 almışam. Bunları cəmləyəndə müsbət qiymət alacam da. Ona görə də müsbət iş görür. Bir dövr ərzində xarici qüvvələr qaz üzərində mənfi iş görür onda. Əgər A' müsbətdirsə, onda A mənfi olur. Bir dövr ərzində qazın işi sıfırdır, yox. 1, 2, 3, 4 proseslərin nəticəsində qazın daxili enerjisi artır. Daxili enerji hal funksiyasıdır. Ona görə də başlanğıc və son nöqtələri vəziyyətindən asılıdır. Deməli, başlanğıcda bu hasillə tapılır. 2-də 3 PV. Sonda isə təzyiqdə bir dəyişiklik yoxdur, həcm amma burada daha çoxdur. Ona görə də daxili enerji artır. Q bərabərdir Sm delta T'dir. S'ni buradan tapsaq, Q bölünsün M delta T. N istilik miqdarı verilib və kütlə də eynidir. Onda S2 bölünsün S1 bərabər olacaq. Delta T1 bölünsün delta T2. Temperatur dəyişməsi burada 60'dır. Sıfırdan gəlib 60'a, burada isə 20'dir. 3 verir. M bərabər rho verdi. 20 vurulsun 10 üstü -3. Eni 5, uzunluğu 6, hündürlük 4. Həcmi də belə tapırıq da. 2,4. PV bərabər VRT. Deməli, AB hissəsində VT ilə düz asılıdır. İzobar prosesdir. Onda 40% işə sərf olunur, 60% daxili enerjinin dəyişməsinə. BC hissəsi izotermik prosesdir. Daxili enerji dəyişmir. İstilik miqdarının hamısı işə sərf olunur. B variantı. CD hissəsində isə iş yoxdur, həcm sabit qaldığına görə. Hamısı daxili enerjinin dəyişməsinə sərf olunur. Bu proses zamanı buz əriyir, su isə soyuyur. 3,4 vurulsun 10 üstü 5. Buzun suyun kütləsi 84 qram artırsa, elə bu buz imiş də, buzun kütləsi imiş. 84 vurulsun 10 üstü -3. Bu qədər buz əriyib ki, suyun kütləsi o qədər artıb. 4,2 vurulsun 10 üstü 3. M su 330 vurulsun 10 üstü -3 delta T. Delta T də bərabər olacaq. aldım. Suyun ilk temperaturu, son temperaturu 0'dırsa, deməli ilk temperaturu 20 dərəcə Selsiyymiş. Səthi gərilmə qüvvəsi sigma vurulsun L'dir. Disk üçün sadəcə sigma vurulsun 2πr olacaq. Halqanın həm daxili, həm də xarici səthi olduğuna görə sigma vurulsun 2 vurulsun 2πr olacaq. Birincidə sigma vurulsun 2π radiusudakı r'dir. Yəni 2πr sigma. İkincidə isə 4πr sigma, o da bərabərdir 4π. R'in yerinə nə qoymalıyım? 2r qoymalıyım. Bu da olacaq 8πr sigma. 2, bu da 8. 4 dəfə çox olacaq halqanınki. Rho T ilə tərs asılıdır. Nə vaxt olur bu? İzobar prosesdə P konstant olanda. P konstantısa
görülən iş 60% olur. Daxili enerjinin dəyişməsi isə 40% olur. 60 kilojoule, 40 kilojoule. İndi delta O'nu Q-dən asılılıq qrafikini quracağıq. Düz mütənasib asılılıq olasıdır. Temperatur artır, daxili enerji artır. Və uyğun qiymətlərdəki 160.